Kanalımıza müraciət edən Nərmanov rayonu Mayakovski küçəsi 7 mənzil 4 sakini olan Cəlil Rəşidov bildirir ki, 30 ilə yaxındır ki, sözü gedən ünvanda yaşayır. Deyir ki, pandemiya zamanı evinin yaxınlığında Lüksom adlı şirkət tərəfindən bina inşasına başlanılıb. Tikinti gedən müddət ərzində evinin dam örtüyünə zərər dəyib və evinin ətrafında hərəkəti məhdudlaşıb. Vətəndaşın sözlərinə görə ondan cüzi kompensasiya qarşılığında evindən köçməsi tələb edilir. Məsələ ilə bağlı aidiyyatı qurumları olan müraciətləri isə nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Deməli, 30 ilə yaxındır ki, burada yaşayıram. Bir mərtəbəli evimin kvadraturası az olduğu üçün 2006-cı ildə icra hikməti tərəfindən mənə sərəncam verilmişdi evimin üstün tiyməyə və 2006-cı ildə birinci mərtəbəni və 2010-11-ci ildə isə ikinci, üçüncü mərtəbəni bir də mansardı tiymişəm. Mən tiyəndən sonra Lüksom adlı şirkət peyda olub burada. Arxa tərəfdə tikinti tikdilər, stoyankan yerində bir mərtəbə, bir bloklu 16 mərtəbə. 7 ilə onu tamamladılar və başladılar bu tərəfdən qonşuları sıxışdırmağa, bir-bir evləri sökə-sökə. Mənim yanımdakı qonşunun başına oyunlar açdılar, o gecə ilə həyətini dağıtdılar, katlavana saldılar onu. Başına olmazın işkəncələr gətirdilər, axırda baş götürüb, uşağı xəstə düşdü, baş götürüb getdilər. Gecə ilə traktorla, ekskavatorla divarını vururdular, preparatorla divarını deşirdilər, uşağı xəstə düşdü, axırda məcbur oldu, çıxıb getdi. O vaxtdan bəri 2 ildir ki, bunlar mənim yanımda 1 metrəliyimdə katlavan qazıblar, 8 metr dərinliyində. Bir sıva izaz heç nə vurmadan 8 metr dərinliyində katlavan qazıb bina başlayıb inşa etməyə. Hələ ilk gündən yazmadığımız yer qalmadı. Pandemiya dövründə, evdə qal dövrdə bunlar buranı toz dumana bürüdülər. Gecə səhərə kimi şaqma maşınlar bunların torpaqlarını daşıyırdı. Nə polis bir köməkli göstərinə heç bir idarə. 18-ci bölməyə dəfələrlə müraciət edirəm. Gəlmirdilər, gələndə də yolu verib çıxıb gedirdilər, heç bir tədbir görmürdülər. İndi də evimin divarlarını, arxa divar, yan divar, hamısı tikinti ərazisində bağlı deyib keçə bilmirəm. Dağıdıb töküblər, indi şəkilləri də görəcəksiniz. Evimin üstü hamısı şifrlər deşik-deşikdir. Yağış yağan kimi su içəri axır. Aidiyyatı orqanlara demədiyim yer yoxdur, yazmadığımız yer yoxdur. 18-ci polis bölməsi, Bakı şəhər polis idarəsi, ondan sonra prokurorluq, baş prokurorluq, rayon prokurorluğu, ondan sonra icra hikməti, Bakı şəhər icra hikməti, Fövqəladə Hallar Nazirliyi, DTK, hər yerə müraciət eləmişik. Heç bir cavab yoxdur, heç bir yalandan yazdılar ki, axırı vaxtlar məhkəməyə müraciətləyin. Məhkəməyə mən şəhər salmanı, baxsəbəti bir icra hikmətli məhkəməyə vermişdim ki, bu işlə nə qədər, ki, onların ixtiyarı yox idi belə sərəncam verməyə ki, bu ərazi köçürülmədən, cəmaatların kompensasiya ödənilmədən bu evi tikməyə bunların icazəsi yox idi. Necə olub bunlar icazə veriblər? İnzibati məhkəmədə Aygün Abdullayeva onların xeyrinə qərar çıxartdı ki, bunlar düzgündülər. Rayon məhkəməsinə vermişdilər, mənim buradan çıxarılmamla əlaqədar. Sizin məhkəməyə verir? Mənim məhkəməyə veriblər ki, bu buradan kompensasiya ödənilsin, çıxarılsın. Mən çıxarılmalıyam. Ədalət məhkəməsi saydığımız rayon məhkəməsində Gültəkin Əsədova hakim. Çox ədalətsiz qərar çıxardaraq onların dediklərini təsdiq etdi. Cüzi bir kompensasiya. Yazıb ki, güya mənim evim qəzalıdır. Qəzalı olduğuna görə sökülməlidir. Deyirəm, qəzalıdırsa mənim evim, nə tər mənim evimi 1 metrəliyində 8 metr dərinliyinə katlavan qazdırsa. Onda mənim evim uçardır da. Uşmuyubsa deməli, qəzalı döyülür. Qəzalı döyülsə, onu qəzalı yazanlara cinayət işi açılmalıdır ki, niyə qəzalı yazırsınız? O üçün belə faxlar cürbəcür hər yöndən siləki sıxışdırsınlar, mənə buradan çıxarsınlar. İndi işim apellyasiya məhkəməsindədir. Bilmirəm, orada necə olacaq, oran hakimləri necə baxacaq, o da məlum deyil. Onların uzlaşması odur ki, bir dənə üç otaqlı, ya onun qiyməti, ya özü. Bir dənə üç otaqlı ilə mənə yola vermək. Mənə deyirəm, mən ömür boyu
Bunlar kimi haramçılıqla kazanmamışam. Nə zülmü kazanıp bu evin çox sesini özüm deymişam. İndi mən uşaqlarımı da özümlə bu evdə yerləşirəm. Ancaq bunların verdiyi pulla mən gedib bir dənə çotaqlı ola bilmirəm. Mən hara çıxmalıyam, necə çıxmalıyam? İndi hər tərəfdən təzik göstərirlər, sıxırlar. Qalmışıq belə. İlk gündən bilirsiniz, bu işlər başlayanda mən şirkətin rəhbəri ilə danışdım. Dedim ki, siz razıla gəlmişsiniz, mən də yazacağım. O deyir ki, hara yazırsan yaz. Onsuz da hamısının haqqını vermişəm, ödəmişəm. Bütün orqanların, lap gəlin məhkəməsi isə məhkəmələrin haqqını vermişəm. Mən qorxan yerim yoxdur, yəni səni buradan çıxaracağım. Heç nəsiz çıxaracağım. İndi əvvəl inanmırdım. Sonradan bu təşkilatlardan heç bir reaksiya olmayandan sonra bildim ki, deməli bu həqiqəti deyirmiş. Həqiqətən bunların haqqını verib, indi belə gəlib belə vəziyyətdə qalmışım. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.